ağır xəstədir. Bunun müalicəsi İran İslam Respublikasındadır. Heydər Əliyev fonduna müraciət eləmişdik. Bu uşaq körpə ikən heç bir xəbər gəlmədi. Kanalımıza müraciət edən Suraxanın rayon Yeni Ramanı qəsəbə sakini Məhbubə Quliyeva deyir ki, onun nəvəsi Məmmədov Məhəmmədin müalicəyə ehtiyacı var və müalicə İran İslam Respublikasında mümkündür. Lakin ailənin bunun üçün heç bir maddi imkanı yoxdur. Əlavə edir ki, nəvəsinin xəstəliyi ilə bağlı Heydər Əliyev fonduna müraciət etsə də heç bir nəticəsi olmayıb. Çarəsiz nənə kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevdən və xeyirxah şəxslərdən onun nəvəsinə yardım edilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Məhəmmədin nənəsiyəm. Uşaq çox ağır xəstədir. Bunun müalicəsi İran İslam Respublikasındadır. Bəli, Heydər Əliyev fonduna müraciət eləmişdik. Uşaq körpə ikən heç bir xəbər gəlmir. Sözüm var, prezidentimizdən, imkansız şəxslərdən yardım istəyirəm. Bizim vəziyyətimiz ağırdır, kirayədə yaşayırıq. Vəziyyətimiz çox ağırdır. Xahiş edirəm ki, bu uşağa yardım edin.